Bildiyiniz kimi, dekabr ayının əvvəlində Birləşmiş Ərəb Əmirliklərində Beynəlxalq Boks Assosiasiyası tərəfindən keçiriləcək dünya çempionatı başlayacaqdır. Komandamız Rafşan Xacayevin rəhbərliyi ilə tam hazırdır. Həm fiziki, həm taktiki hazırlıqlar yüksək səviyyədə keçirilmişdir. Milli komandamız sentyabr ayında Liverpoolda World Boxing Təşkilatı tərəfindən keçirilmiş dünya çempionatında uğurla iştirak etmişdir. Hesab edirik ki, indi keçiriləcək dünya çempionatında da kifayət qədər ciddi rəqiblər olacaqdır. Dubayda olan dünya çempionatında və artıq 120 ölkə iştirakını təsdiq etmişdir və bunu da qeyd etmək istəyirəm ki, çox yüksək qonorarlar olduğunu nəzərə alaraq dünya çempionları üçün təxminən 300 min ABŞ dolları məbləğində mükafat fondu vardır. Və bu səbəbdən də kifayət qədər gərgin və ciddi döyüşlər gözləmək olar. Və gənc boksçularımız ilk dəfə dünya çempionatına qatılacaqlar. Bəziləri 19-20 yaşda gənc boksçularımız da var. Bizim əsas məqsədimiz odur ki, artıq onlar dünya çempionatında müəyyən təcrübə toplayaraq özlərinə özgüvən artırsınlar və əminik ki, hətta onlardan da ciddi nəticələr gözləmək olar. Və əlbəttə ki, dünya çempionatı bundan sonra bitdikdən sonra yanvar ayında Respublika çempionatından sonra xüsusi bir proqramla komandamızın Los Angeles Olimpiyadası üçün hazırlıqlarına başlayacaq.